Tovuz rayonunun Qaraxanlı kənd mədəniyyət evinin binası, xüsusilə də geniş zalı acınacaqlı vəziyyətdədir. Kənd mədəniyyət evinin müdürü Dilbər Müslümovanın sözlərinə görə, burada geniş zal olmasına baxmayaraq, yalnız məktəblərdə və mədəniyyət evinin foyesində tədbirlərin keçirilməsi mümkün olur. Binanın hazırki vəziyyəti ilə bağlı dəfələrlə aidiyyəti qurumlara məlumat verilib, onlar baxış keçirərək təmir ediləcəyini bildirib, lakin bu günədək əsaslı təmir işləri aparılmayıb. Lakin hər ay tədbir keçirilir. İstər tarixi tədbirlər, istər ənənəvi tədbirlər, istər milli tədbirlər. Yəni, hər bir tədbirimiz yerindədir, bacardığımız qədər, çalışdığımız qədər. Və bu tədbirləri biz məktəbdə şagirdlərlə keçiririk. Yox, yəni, elə bir yəni, böyük zalımız yoxdur olmağına. Böyük foyemiz var, orada keçiririk. Yenə deyirəm, məktəbdə keçiririk. Gedirik digər məsələlərdə tədbirlərimizi keçiririk. Göründüyü kimi də vaxtilə hər cür şəraitə malik olmuş mədəniyyət evi indi acınacaqlı, qəzalı və baxımsız vəziyyətdə qalıb. Tovuz rayon mədəniyyət mərkəzindən isə həmin binanın vəziyyəti ilə bağlı məlumatlı olduqlarını və xeyriyyəçi insanlara binanın təmir edilməsində kömək göstərmələri ilə bağlı müraciətin edildiyini bildiriblər. Mirqəmər Məsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.